Ağdam İmarət kompleksi Ağdam şəhərində yerləşən Qarabağ xanlığının qurucusu Pənahəli xanın iqamətgahı olmuş saray kompleksidir və Cavanşirlər nəslinin ailə qəbristanlığıdır. Kompleks 18-ci əsrə aid olub, Azərbaycan mülki memarlığının ən qiymətli nümunələrindən biri hesab olunur. Kompleksin əsası 18-ci əsrin ortalarında Qarabağ xanı Pənahəli xan tərəfindən qoyulmuşdur. İmarət adlanan bu ərazi uzun illər boyu xan nəslinin həm yaşayış yeri, həm də mənəvi mərkəzi olmuşdur. Burada Pənahəli xanın sarayı ilə yanaşı, xan ailəsinin üzvləri üçün tikilmiş türbələr də yerləşir. 1-ci Qarabağ müharibəsi zamanı Ağdamın işğalı nəticəsində kompleks erməni silahlı qüvvələri tərəfindən vandalizmə məruz qalmış, saray binası və türbələr dağıdılmış, ərazi mal-qara saxlamaq üçün istifadə olunmuşdur. 2-ci Qarabağ müharibəsindən sonra Ağdam şəhəri azad edildikdə kompleksin bərpası dövlət tərəfindən prioritet vəzifə kimi müəyyən edilmişdir. Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin müvafiq fərman və sərəncamlarına əsasən 2023-cü ildən etibarən ərazidə geniş miqyaslı bərpa quruculuq işlərinə başlanılmışdır. Bərpa prosesi Qarabağ Dirçəliş Fondunun sifarişi və Mədəniyyət Nazirliyinin nəzarəti ilə həyata keçirilmişdir. Kompleksin ərazisində Pənahəli xanın saray binası tarixi görkəmi qorunmaqla bərpa edilmişdir. Pənahəli xan, İbrahim Xəlil xan, Mehdiqulu xan və Xurşudbanu Natavanın türbələri konservasiya və restavrasiya olunmuşdur. Xan qızı Xurşudbanu Natavanın abidəsi yenidən ucaldılmışdır. Ərazidə Qarabağ atçılıq ənənələrini əks etdirən muzey ekspozisiyası yaradılmışdır. Kompleksin ərazisi 3,3 hektardır. Burada İmarət, türbələr, qəbristanlıq və mərasim yerləri, eləcə də Qarabağ atlarının təqdimatı və satışı üçün atçılıq parkından ibarətdir. 6000 kvadrat metrlik sahədə yerləşən tarixi qəbristanlıqda arxeoloji tədqiqat işləri 2-ci mərhələdə davam etdirilir. Aparılan araşdırmalar nəticəsində yeni tarixi faktlar üzə çıxıb.